Nəsrullahın başına gələnlər. Onun uşağını qaçıran qadın studiyaya gələcəkmi? Nərmin evdən niyə qaçıb? Şok etiraflar. Bu etiraflardan sonra ana qızını qəbul edəcəkmi? Mətanətlə bağlı hansı gizlinlər üzə çıxacaq? Onun həyat yoldaşı mətanətlə bağlı nələr bilir? Məryəmlə bağlı Türkiyədən hansı xəbər gəldi? Körpəsi ilə küçələrdə qalan ana. Ülviyənin həyat yoldaşı niyə övladından imtina edib? Bugün bizə danışdı.